Arıçı sahilin lirik astara dağlarından yığılan tam təbii şahbalı. Bu baldan əldə etmək istəyənlər 050-872-7292 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Daşkəsən rayon icra hakimiyyətindən məlumat verilib ki, Daşkəsən rayonunun Alaxançallı və Çanaqçı kəndinə sel gəlib, körpülər dağılıb, təsərrüfata zərər dəyib. Məlumatda bildirilir ki, iyunun 10-u saat 19 radələrində Daşkəsən rayonu ərazisində dolu ilə müşahidə olunan güclü leysan yağış səbəbindən rayonun Çanaqçı və Alaxançallı kəndlərində körpülərə, yol elektrik rabitə təsərrüfatlarına, fərdi avtomobillərə, əhalinin əkin sahələrinə və yaylaqlarda vətəndaşların malqarasına ciddi ziyan vurub bir sıra fəsadlar törədib. Sel suları Çanaqçı kəndi ərazisində kəndin iki hissəsini birləşdirən körpünü tamamilə dağıdaraq aparıb. Alaxançallı kəndi ərazisində də sel suları bir körpünü dağıdıb. Kəndlər arası avtomobil yolunun xeyli hissəsini sıradan çıxarıb, bir neçə avtomobili kənddən keçən çay sularının axarına salaraq aparıb. Bir çox ərazilərdə dağlardan iri qaya parçaları və palçıq kütləsi avtomobil yollarına töküldüyündən həmin yollarda nəqliyyatın hərəkəti tam dayanıb. Təbii fəlakət nəticəsində insan itkisi və xəsarət alanı olmayıb.